Bugün Milli Məclisin keçirilən iclasında deputat Razi Nurullayev 2 iyul polis günü münasibəti ilə bütün polis işçilərini peşə bayramı münasibəti ilə təbrik edib, daha sonra isə bildirib ki, Tarif Şurasının qəbul etdiyi qərarlar ciddi sosial narazılıq yaradır və əsaslandırma arqumentləri də tutarlı deyil. Razi Nurullayev Azərbaycanda təyyarə biletinin qiymətinin bahalaşmasından da şikayət edib, azal büdcənin pulu və dövlətin zəmanəti ilə təyyarə alır, biz də basa-basa gedib Tiflisdən uçuruq. Tarif Şurası ləğv edilməli və səlahiyyətləri isə parlamentə verilməlidir. İnanıram ki, bu qərarın mənfi təsirini azaltmaq üçün hökumət tərəfindən əlavə sosial qərarlar və sosial paketlər hazırlanacaq. Milli Məclisdə bu yöndə lazımi müzakirələr keçirilməlidir, deyə o bildirir.